Airbus şirkəti Almaniyanın Ingolstadt şəhərində aerotaksinin sınağını keçirib. Qalanyus xəbər verir ki, City Airbus adını alan aerotaksi yaxın gələcəkdə hər şeydən əvvəl xüsusi intensiv hərəkətin olduğu şəhərlərdə ənənəvi nəqliyyat vasitəsinə alternativ olacaq. Yeni nəqliyyat sistemini şəhər bələdiyyəsinin qarşısındakı meydanda nəqliyyat naziri Andreas Scheuer və rəqəmsal texnologiyaların inkişafı üzrə dövlət naziri Dorothea Baer təqdim edib.